Bak kraftın gelin görsün bak koza bak. Görün buradan keser geldi. Bu hamsı bize ziyandır. Uşaqlarımız dərsə gedə bilmir. Yevlax rayonu Əcəmi kənd sakini Cabbar Bayramov deyir ki, kəndin yol problemi onun əsəblərini tamamilə tarıma çəkib. Kənd sakinlərinin sözlərinə görə bu yaşayış məntəqəsinin yolu bineyi qədimdən asfalt üzü görməyib. Artıq illərdə Əcəmlilərin dərdinə çevrilən yolsuzluq insanların yayda toz torpaq, qışda isə palçıq içində olmalarına səbəb olur. Böyük əziyyət çəkən kənd sakinləri bu problemlərinin tezliklə həll olunmasını, nəhayət ki, yollarının asfaltlanması ilə ağ günə çıxacaqlarını səbirsizliklə gözləyirlər. Yolumuzdan narazıyıq, razı deyilik. Yox, daşdır, qumdur, nə bilim, mən nə rahatıq, yolumuz nə rahatdır. İstəyirik ki, düzəlsin bizim yolumuzda, başqa kəndin yolları üçün bizim yolumuzda yaxşı olsun. Biz bu kənddə yaşayandan mən özümü bu yaşadan tanıyan gündən görməmişəm bizim kəndimizə asfalt olsun. Yalnız həmişə palçıq olub, düzdür, bəzi qurumlar köməkli eləyiblər, daş töküblər, amma asfalt görməmişik. Xahiş edirəm bu işlə əlaqədar olaraq adiyyatı qurumlar bizə köməkli eləsin. Bizim qışda palçıqdan, yayda tozdan heç bir imkanımız olmur ki, yeriməyə. Məktəbə uşaq yola salırıq. Təmiz şəkildə yola salırıq, qaydanda nə gündə olur. Xahiş edirik bu barədə adiyyatı qurumlara. Xahiş edirik, artıq dərəcədə bizim bu işimizə əncam çəksinlər. Yolun bu vəziyyətdə olmasına nəinki böyüklər ilə kəndin balaca sakinləri, əsasən də məktəblər əziyyət çəkirlər. Sürücülər isə torpaq yolda hərəkətin dözülməzliyindən şikayətlənirlər. Bütün kəndlərdə hər yerdə yol var. Hamıya asfalt çəkilib. Biz bu yolu ya qışını, ya yayını işləyə bilmirik. Uşaqlar tələbədir. Hamısı məktəbə gedir. Hamısı məktəbə gedir. Toz, maşın keçir, tozda uşaq boğulur. Biz bilmirik nə edək, dərdimizi kimə deyək. Qışda yenə elə, uşaq yolla gedir, palçıq, maşın keçir, üstü baş batır, ayaqlar batır. Bu insan nə edəsin? Sakinlərin şikayəti ilə bağlı sualımızı Yevlax rayon icra hakimiyyətinin Əcəmi kənd inzibati ərazi dairəsinin nümayəndəsi Şahin Əliyev cavablandırdı. Kəs yolları ilə əlaqədar onu bildirmək istəyirəm ki, aşağı Salambat Əcəmi kəs yollarını əhatə edən 3 kilometr yol Bələdiyyə və nümayəndə tərəfindən hamarlayıcı texnikalarla vaxtı-vaxtında hamarlanır, çökək yerlər doldurulur və 2021-2023-cü ilin dövlət proqramına bu yolların asfaltlanması layihəsi düşmüşdür. Yaxın vaxtlarda bu kəndin asfaltlanması işləri öz həllini tapacaqdır. Əcəmlilərin yolsuzluq problemini Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən də soruşduq. Ölkə ərazisində kompleks şəkildə həyata keçirilən yol təmiri işləri təmirə ehtiyacı olan bütün qəsəbə, kənd, rayon yollarının bərpası üçün hesablanıb və hər birini əhatə edir. Lakin qeyd edək ki, bu proses mərhələli şəkildə tədbirlər planına əsasən həyata keçirilir. Bildirək ki, regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində cari il ərzində Yevlax rayonu üzrə Qaroğlan və Quşçu kənd yollarının təmiri artıq icra olunub. Həmçinin Yevlax rayon Əcəmi kəndinin yollarının təmiri də tədbirlər planına uyğun olaraq növbəti mərhələlərdə nəzərdə tutulub. Deməli, əcəmlilərə hələ indən belə də yollarının təmir olunub istifadəyə veriləcəyi günü səbirsizliklə gözləmək qalır.